Değerli kardeşlerim, izzetli müminler. Bizi doğru yola yönelden Allah'a həmd olsun. Eğer Allah bizi doğru yola yöneltmeseydi, biz doğru yolu tapa bilmezdik. Biz insan olarak Allah Azza ve Celle cemiyetin bir ferdi olarak yaratmış. Ve insanlık davamlı olarak birbirine mühtaç olarak yaratılıb. Çünkü insanın zatı itibariyle mühtaç bir varlıktır. Allah Azza ve Celle müstesna yarattığı biz insanlar Allah'a hakkıyla ibadet ettiğimiz zaman insanların en şereflisi oluruz. İnsanı Allah'ın rızasına çattıran, dünyada xoşbəxtliyə qovuşduran gözəl xüsusiyyətlərdən biri də vəfadır. Vəfa sevginin, hörmətin, sədaqətin və fədakarlığın göstəricisidir. İnsanın verdiği sözə əməl etməsi, ona edilən yaxşılığa yaxşılıqla qarşılıq verməsidir. Çətinliyə düşəndə əlindən tutub ayağa qaldıranları, sevindiği zaman onun sevincine şərik olanları, kədərləndiği zaman göz yaşını silənləri unutmamasıdır. Vəfa mənfəətin deyil, məhəbbətin, nifrətin deyil, bağışlamağın, zülmün deyil, ədalətin yanında olmaqdır. Vəfa qardaşlıq əxlaqını və qardaşlıq haqqını öz üzərinə götürməkdir. İzzətli möminlər, vəfanın ən ucası əzəli məclisdə uca Rəbbimizə verdiyimiz sözə sadiq qalmaq və bir ömür boyu ona qul olmaqdır. Kim Allah ilə bağladığı əhdə vəfa göstərərsə, Allah ona böyük bir mükafat verəcəkdir. Müjdəsinə nail olmaq üçün uca Allahın əmrlərinə itaat etməli, nimətlərə şükürlə, imtihanlara isə səbirlə qarşılıq verməlidir. İmanla qəlbimizi, elmlə ağlımızı, zikirlə könlümüzü, tövbə ilə ruhumuzu, Quranla isə həyatımızı rahatlığa qovuşturmalıyıq. Qiymətli müsəlmanlar, uca Allah'a göstərilən vəfadan sonra ən qiymətli vəfa, kainatın fəxri Muhammed Mustafa sallallahu aleyhi və səlləmə göstərilən vəfadır. Uca Allah belə buyurur: həqiqətən sizə özünüzdən elə bir peyğəmbər gəlmişdir ki, sizin əziyyətə və çətinliyə düşməyiniz ona ağır gəlir. O sizə çox düşkündür, möminlərə qarşı şəfqətli və mərhəmətlidir. Biz ümmətinə qarşı son dərəcə şəfqətli olan Allahın Resulü sallallahu aleyhi və səlləmə iman etmək, onu və əhl-i beytini sevmək vəfa borcumuzdur. Onun sünnəsinə tabi olmaq, haqq və həqiqət uğrunda mübarizəsinə sahib çıxmaq, mübarək adı çəkiləndə salavat gətirmək bizim Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə vəfamızın bir göstəricisidir. Əziz müsəlmanlar, vəfa eyni zamanda ailəmizə sədaqət göstərmək, böyüklərimizə hörmət etmək, övladlarımıza şəfqət göstərməkdir. Vəfa bəzən qan verərək bir qardaşımızın dərdinə çarə olmaq, orqan bağışlamaq, ehtiyacı olan insana və onun yaxınlarına ümid verməkdir. Bəzən də bir fidanı torpaqla buluşturmaqdır. Bununla yanaşı, İslamdan qaynaqlanan mədəniyyətimizə və irsimizə sıx bağlı olmaq, milli və mənəvi dəyərlərimizi qorumaq da bir vəfa borcudur. Bu gözəl vətəni bizə əmanət edən şəhidlərimizi, dünyasını dəyişmiş qəhrəman qazilərimizi və bütün keçmişlərimizi xeyirlə yad etmək əcdadımıza olan bir vəfa borcumuzdur. Qiymətli möminlər, vəfa duyğusunun azaldığı, qədir bilməzliyin yayıldığı bu fani dünyada vəfaya sahib çıxmaq
Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin əhdə vəfa göstərmək şəklində bizə bildirilmişdir. Bugün gəlin özümüzü vəfa baxımından hesaba çəkək. Uca Rəbbimizin bizə bəxş etdiyi sayısız hesabsız nemətlərə qarşı vəfa borcumuzu yerinə yetirə bilmişikmi? Valideynlərimizin, həyat yoldaşlarımızın, qonşularımızın könlünə toxunan yaxşı bir insan ola bilmişikmi? Yaşadığımız cəmiyyətdə qarşı vəfa borcumuz olaraq yetim və kimsəsiz uşaqların başını sığallaya bilmişikmi? Bir xəstənin və ya çarəsizin dərdinə məlhəm ola bilmişikmi? Bir ehtiyac sahibinin köməyinə çata bilmişikmi? Yaşlı bir insanın tənhalığına çarə ola bilmişikmi? Əlilliyi olan bir qardaşımızın həyatını asanlaşdırmaq üçün bir addım ata bilmişikmi? Bəli, əziz qardaşlarım, arzumuz budur ki, bir insan olaraq özümüzə verdiyimiz bu suallara müsbət cavab verə bilək. Xütbəmi Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bu mənadakı hədisi ilə sona çatdırmaq istəyirəm. Əmanətə riayət edənin imanı kamilləşmişdir. Əhdə və vəfa edənin isə dini kamala çatmışdır.